Salam əziz tamaşaçılar. Hər zaman olduğu kimi bu dəfə də aktual problemlərdən biri olan endirimlərdən danışacağıq. Endirimlər nə dərəcədə realdır? Bəs siz necə endirimlərdən yararlana bilirsinizmi? Bunun həqiqətin doğru olub olmadığını və endirimlərlə bağlı sakinlərin narazı və razı tərəflərini öyrənmək üçün bugün onlarla sorğu keçirəcəyik. Diqqətiniz bizdə olsun. Eldar müəllim, ilin sonu da artıq, demək olar marketlərdə, mağazalarda endirimlər başlayıb da artıq. Bu kampaniyalar nə qədər doğrudur, nə qədər realdır bu endirimlər? Razılaşırsınızmı marketdəki endirimlərlə? Mən mütəmadim olaraq mağazalara girirəm, marketlərə girirəm və qiymət fərqini də görürəm. Lakin mən əsasən alveri eləyirəm, ümumi oftava deyirlər, nə deyirlər ona, oradan eləyirəm. Gəlib qiymət fərqinə baxıram, görəm ki, çox müxtəlifdir, çox aldadıcıdır və mən inanmıram marketlərdə o endirimlərə. Ümumiyyətlə, ticarətdə öz başlanıqdır. Elə Eldar mənim həmişə qeyd edib, bu Eldar mənim deyən kimi oftava girir də, toplaşlar üstə girən düzdür fərq var, ucuz olur, olmalı da. Amma ticarət şəbəkələrində çox həcməzlikdir. Onsuz da həmən qiyməti qaldırır istədiyi səviyyə, 5 gündən, 3 gündən sonra salır aşağı, bir salınıbdır. Heç bir burada məsələn aşağıya indirim hiss olunmur. Ümumiyyətlə, ticarət şəbəkələrində çox əhalinin səviyyəsi ilə əlaqədar çox bağçılıqdır. Cəmaat yaxınlaşa bilir, tez gündə bir qiymət olur. Ümumiyyətlə, ticarətdə olan işlərdən bir alıcı kimi, bir kəndçi kimi biz narazıyıq. Real deyil. Əvvəlcədən özəl planlaşdırırlar. Olan qiyməti qaldırırlar yuxarı, sonra güya, bunların güya bilmişliyi ilə salırlar qiymətləri həmən qiymətə. Orada qiymət dəfərqi yoxdur, həmən şeydir. Real deyil? Real deyil, bəli. Onların qiymət salması, faizi, bu işlər, hamısı boş söhbətlərdir. Heç bir dənə reallıq yoxdurlardı. Bu dəqiqədə bizim Respublikada demək olar ki, əksər yerlərdə daha əsasən ərzaq məhsulunun satışında çox böyük qiymətlər qalxım var. Çox böyük. Bunu nə ilə əlaqələndirirsiniz? Nə ilə odur ki, əhalini nəzər almırlar. Yaxşı, rahat olaq. Salam xanım. Deyəsən, marketdən gəlirsiniz. Özünüzü təqdim edin zəhmət olmasa. Manaf baba Dürdanə, Hikmət qızı. Dürdanə xanım, demək bizim bugünkü sorğumuz marketdəki qiymətlərlə bağlıdır. Marketdəki endirimlərlə razılaşırsınızmı və bu endirimlər sizi qani edirmək nə dərəcədə sizin üçün realdır? Razılaşıram, yaxşıdır. Endirimlər olur. Subotov xadına lap endirim olur marketlərdə. Yaxşıdır belə baxanda. Nəyə? Vəziyyətə uyğundur. Razılaşırsınız? Razılaşıram, bəli. Təşəkkür edirik. Həmişə alış-veriş. Çox sağ olun, sizdən bahəm. Özünüzü təqdim edin zəhmət olmasa. Fərqanə. Fərqanə xanım, marketdəki endirimlərə razılaşırsınız. Nə qədər realdır sizin üçün? Məncə yox, səhvdə. Hər şey od qiymətinə, bahadır, maaşlarla, qalxan kimi hər şeydə qalxır. Razılaşmırsınız endirimlər? Çünki üstündə endirim yazırlar. Bir də şahid oldum. Endirim yazmışlar, gəlib üstünə vuranda çəkdə. Artıq idi. Yəni, endirim yalandı. Bir çox insanlar endirimlərlə razılaşır, bir çoxları isə qəti şəkildə buna ehtirazlarını bildirirlər. Ümid edirəm ki, baş verəcək bu endirimlərin qarşısını alınması üçün əlbəttə ki, bizim bunu bir çox maaşlarla əlaqələndirən də oldu və bu əmək haqqıları da artmalıdır ki, əlbəttə ki, endirimlər də öz qaydasında, öz xüsusi nizamında saxlanılsın. Gələn dəfə də yeni aktual problemlərdən sizin qarşınızda olacaq. Hələlik.